Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsində hal-hazırda. Masazır qəsəbəsində gözəl bir 4 otaqlı həyət evi ilə qarşınızdayıq hal-hazırda. Yerdən kürsülüdür, sənədlərimiz tam qaydasında, notarist qanunlu qısatqı olacaq. Təmiri yeni təmirdən sonra yaşayış olmayıb. Gördüyünüz kimi evin bütün pəncərləri böyük həcmdədir, yuxarıda eyvanı da var. Kommunallarda hamısı var, qaz, su, işıq, kanalizasiya, hamısı var. Mərkəzi kanalizasiyayla təmin olunmuş bir həyət evidir. O tikinti materialları götürüləcək. Həyəti böyükdür, 3 otaqlıdır. Həyətin bu hissəsində ən azından 2 böyük maşın yerləşə bilər. Burada ağaç gül üçün yer nəzərdə tutub, bunlar götürülərdən sonra ağaç gül əkilə bilər tam rahat şəkildə. Bu darvazadır, əl qapısı ayrıdır. Evin üzgünüzünü son dəfə bir göstərim sizlərə və evin içində olan şəraiti göstərəcəm. Tikiliş haqqında məlumat verim. Qoşa daşlı sona qədər, qoşa kubiklə iş olunub. Bir neçə ikinci mərtəbənin ara kəsməsi monolit betondur. Keyfiyyət önəm verilib ən əsası. Fundamentdə karkas betondandır. Belə bir ümumi üzgünüşdür. Bəlkə evin içində olan şəraiti sizlərə tam şəkildə göstərəcəm. Evin içərisində daxil olmuşuq. Əsas giriş qapı hissəsidir. Döşəmə qranitdir. Döşəmənin alt hissəsi İsti döşəmədir, yəni isti polnalıdır. Pləkənin üstü qranitin işlənilir, pləkənin özü betonla inşa olunur. Pləkənin qrafıları qalıb, onlar inşa olunub veriləcək. İsti polnun çıxış xətti bu hissədədir, kombitin çıxış xətti bu hissədədir. Birinci mərtəbədə, birinci olaraq belə bir böyük həcmli hamam otağını göstərəcəm. Qiymət video görüntünün məlumat yerində var. Masazır qəsəbəsində 569 nömrəli, yeni 6 nömrəli məktəbə yaxın bir yerdə yerləşir. Ətraf tam yaşayışdır. Yaxınlığında marşrutlardan 569 dənə marşrut var, o da avtovazalı metrosuna gedir. Mətbəxin görüntüsü alacaq, mətbəxdə döşəməsi isti döşəmə iləndir. Burası qranitdir və bizim bu mətbəxdən belə bir qapı qoyulub, yəni terasına çıxışı var. Qiymət bu baxdığınız videonun görüntünün məlumat yerində var, ağ-bəyaz qapılarlandır. Birinci mərtəbədə mətbəxə baxdıq, hamam otağına baxdıq və keçək qonaqdan sizlərə tam şəkildə göstərim. 3 otaqda olmağı önəmlidir, böyük həyətləndir. Yəni evin hal-hazırda qonaq otağına daxil olmuşu. Qonaq otağı həcmlidir, gördüyünüz kimi tavan fiqurla işlənilib, döşəmə laminatdır. Qonaq otağın arxa hissəsindən də həyətin arxasına keçmək üçün imkan var. Yəni bu qaydada imkan var keçməyə. Gördüyünüz kimi burada lazım olsa bir setka falan, hər şey düz qoşmaq olar. Evin arxası sıvanıbdır, tam rahat şəkildə. Alıb dərhal köçmək mümkündür. Qiymətdə endirim olacaq, nağd satılır. Lazım olsa dövlət ipotekasına da salmaq mümkündür. Amma dövlət ipotekası hazır olan müştəri müraciət eləsə, bu evi əldə edə bilər. Qalxaq ikinci mərtəbədə olan digər şəraitləri sizlərə göstərəcəm. Hal-hazırda qalxmış ikinci mərtəbədə pləkənin bir daha vurulur ki, yan hissələr, bu hissələr yığılacaq. Yuxarıda bizdə 3 ədəd yataq otağımız var. Burada bizdə hamam otağı ikinci mərtəbəyə aid olan. Hamam otağı sözün həqiqi mənasında böyük həcmdədir. Bir-bir yataq otaqlarını göstərim sizlərə. Belə bir yataq otağıdır. Tam təmir. Döşəmə burada da laminat var. Laminatın alt hissəsi monolit betondur. Bizim bu hissədə böyük bir yataq otağımızdır. Tam təmirdir gördüyünüz kimi. Eyvana çıxışı var. Yəni balkona çıxışı var. Həyəti də gözəldir, torpağı böyükdür, keyfiyyətli evdir ən əsası, dərhal alıb köçməkdə mümkündür. Və bu da sonuncu yataq otağı. Qiymət video görüntülü məlumat yerində nəzər salıb baxa bilərsiniz, indirim evə baxdıqdan sonra da mümkündür. İnstagram, YouTube kanalımıza abunə olun. Abunə olun ki, belə gözəl həyət evlərini satışa çıxanda siz deyə biləsiniz və bir son məqamı unutmuşam, onu da bildirim ki, ikinci mərtəbənin döşəməsi və bu döşəmə, beton döşəmənin alt hissəsi isti döşəmədir. Burada isti döşəmənin çıxışı var. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm.